Brave Ring intellektual yarışının 22. mövsümünün çəkilişləri artıq start götürüb. Bu mövsümdə bizi hansı yeniliklər gözləyir? Bax, bunun cavabını bu süjetimizdən öyrənəcəyik. Bu il qaydalarda xırda dəyişikliklər edilib. 22. mövsümdə diqqət çəkən yeniliklərdən biri bir bank komandasının tanınmış şərhçi və idman jurnalistlərindən ibarət olmasıdır. Gündüz bəy, biz öyrəşmişik ki, siz idman oyunlarını şərh edəsiniz. Bugün isə istəyirik ki, buradakı ab-havanı bizə şərh edəsiniz. Buradakı ab-havanı şərh etmək çətindir. Çünki özümüz oyuncuyuq, çalışırıq, layiqli oynayaq, layiqli oyun göstərək, indi bacardığımız qədər. Bizim komandanın demək olar ki, böyük əksəriyyəti şərhçilərdən təşkil olunmuş komandadır. Hər kəs qatıldığı yarışda qalib olmaq istəyər, lakin amma ondan vacib məsələlər var. Biz publikanın, eləcə də tamaşaçıların rəğbətini qazanmağa çalışırıq. Bura əsl ringdir, amma burada əlcəklər yoxdur, burada ancaq beynində olan o məlumatların ringidir. Və təbii ki, burada artıq o şərhçi kabinasından oyunu şərh eləmək yox, oyundakı sualların şərhini çıxarıb cavab tapmaq lazımdır. Biz də çalışırıq bunu bacaraq. Sizcə komanda yoldaşlarınızın məhz həmkarlarınız olması sizə hər hansı bir üstünlüyü gətirəcək, yoxsa necə? İstənilən halda komanda yarışında, hər bir komanda yarışında komanda ruhu vacibdir. Və nə qədər komanda yoldaşları arasında, iştirakçılar arasında əlaqə yaxşıdır, ünsiyyəti yaxşıdırsa, mənə ki, istənilən komandanın, kollektivin gücünü artırır. Məncə, yalnız üstünlük qazandırır bu bizə. Belə əzimli komandalar arasında gedən qızğın mübarizədə görəsəm rəğbət bəslədiyi komandanı gizləmək, oyunun baş hakimi və aparıcısı olan Fatih üçün çətin olmurmu? Mənim tərəfkeşliyim yalnız komandalara mani ola bilər, ən əsası isə mənə mani ola bilər. Obyektivliyi naminə demək lazımdır ki, əlbəttə oyunundan dolayı hansısa komandanı sən bəyənə bilərsən, onun oyunu sənə xoş gələ bilər. Amma hansısa məqam içərdə həmişə insanın daxilində işləyir ki, yəni nəticədə sənin rolun doğru qərar verməkdən ibarətdir və mən bu rasionallığı, o emosionallığa uduzmaq istəmirəm. Bayaq qırmızı masaya yaxınlaşdıq. Ona görə dedik ki, gərək yaşıl masaya tərəfdə gedək. Bu masada 10 ildən çoxdur Brain Ring-də iştirak edən oyunçular var. Bəs bu yarış onları nə qatıb? Xoş xatirələr, xoş olmayan xatirələr də olub, amma daha çox təbii ki, yadda qalan yaxşı belə emosiyalar olur. Biz bu oyunu emosiyaya qazanmaq üçün gəlib oynayırıq. Komanda daxilində ən məsuliyyətli missiya bəlkə də düyməci sıxanın üzərindədir. Fals start eləyəndə ya da ki, düyməni bir qədər gec basanda komanda yoldaşlarınızın adətən reaksiyası necə olur? O anlıq bir şeydir. Yəni, mən düyməni vaxtında basanda da hansısa komanda yoldaşım səhv cavab verəndə də eyni reaksiya məndə də ola bilir. Amma bu masa ətrafında qalır. Bu udusaq da udusaq da masadan artıq kənarlaşandan sonra hamı yəni, əvvəlki münasibətlə davam edir təbii ki. Biz də digər izləyicilər kimi mövsümün ilk oyununu həyəcanla gözləyir və bütün komandalara uğurlar arzulayırıq.